Deməli, yaşayış yeri və olduğu yer üzrə qeydiyyat haqqında qanuna əsasən yaşayış yeri və olduğu yer fərqləndirilir. Belə ki, yaşayış yeri dedikdə tam həcmdə fəaliyyət qabiliyyəti olan şəxslərin icarə və ya kirayə, yaxud da qanunverici yerdə nəzərdə tutulmuş digər əsaslarla daimi, yaxud da ən çox yaşadığı ev, mənzil, xidmət sahə və yaxud da ahıllar, 18 yaşına çatmayan sağlamlıq məhdudiyyətli uşaqların qaldığı sosial deməli ərazilər onların yaşayış yerləri hesab olunur. 14 yaşına çatmayan uşaqların isə yaşayış yerləri qanunvericiliyə uyğun olaraq onların qanuni nümayəndələrinin, yəni valideynlərinin, qəyyumlarının və yaxud da övladlığa götürənlərin yaşayış yeri hesab olunur.